Canavarlar bu dəfə Zaqatalanın ən yaxın kəndi olan Çökəkoba kəndinə girərək qoyunlara hücum edib. Gecə saatlarında kənd sakini Yaqub Kəmlayevin yaşadığı evin həyətyanı sahəsinə soxulan canavar mal tövləsinə girərək 8 baş xırda buynuzlu heyvanı öldürüb, daha 3 başa isə xəsarət yetirib. Hadisə ilə bağlı ərazinin baytarlıq məntəqəsindən bildirilib ki, canavarın öldürdüyü heyvanlar baytarlıq təlimatına uyğun basdırılıb. Yaqub Kəmlayevin təsərrüfatı və heyvanların basdırıldığı ərazi dezinfeksiya edilib. Gördüm, leş 5-6 dənə qoyun parçalayıb damın qabağında. O yenə baxdım, bu yenə baxdım, yerəsi yer, dağılan yer yoxdur. Dedim mən ki, mən çöldə də qoymamışam, bunları yığmışam axıraqsa. Girdim içəri, baxdım bir 3 dənə də içəridə. Qeyd edək ki, son 2 ayda rayon ərazisində vəhşi heyvanların şəxsi təsərrüfatlara hücumu və quduzlaşmış yırtıcıların çöl sahələrində iri və xırda buynuzlu heyvanlara xəsarət yetirməsi səbəbindən 10 başdan çox heyvan ölüb. Bunu nəzərə alan Aqrar Xidmətlər Agentliyi risk zonası sayılan şimal-qərb bölgəsində Azərbaycanda ilk dəfə vəhşi təbiətdə yaşayan heyvanların quduzluq xəstəliyinə qarşı peyvəndlənməsinə başlayıb.